Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Leyla Abbasova təqdim edir. Sabahınız xeyir, etibarlı xəbərin ünvanı ASTV Xəbərdə. Xoş gördük, ən son məlumatlarla qarşınızdayıq. Bakının ev sahibliyi etdiyi Formula 1 üzrə Azərbaycan Grand Prix-si başa çatıb. Paytaxtın tarixi küçələrində hər il maraqlı mübarizə şəraitində keçirilən yarış yenə də gərginliyi ilə diqqət çəkib. Ferrari mühərriklərinin sıradan çıxması ilə yadda qalan Grand Prix-nin yeni qalibi də müəyyənləşib. 20 miqyaslı beynəlxalq yarışların təşkil edilməsində zəngin təcrübəyə malik Azərbaycan daha bir idman tədbirinə ev sahibliyi etdi. Bakı 2015 birinci Avropa oyunları, Bakı 2017 dördüncü İslam Həmrəyli oyunları, futbol üzrə Avro 2020'nin 4 oyunundan sonra Formula 1 üzrə Dünya Şempionatının yenidən Bakıda keçirilməsi Azərbaycanın beynəlxalq aləmdə uğurunun və nüfuzunun göstəricisidir. Formula 1 üzrə Azərbaycan Grand Prix-si başa çatıb. Bakıda 6-cı dəfə keçirilən yarış bu dəfə də sürət həvəskarlarının zövqünü oxşuyub. Mövsümün 8-ci yarışında azərkeşlər dünyanın ən güclü 20 pilotunun mübarizəsinə maraqlı anların şahidi olub. Təsnifat mərhələsində Ferrari pilotu Charles Leclerc uğur qazansa da, həlledici mübarizə tam fərqli senari ilə yadda qalıb. Yarış start götürən kimi Red Bull sürücüsü Sergio Perez dərhal Charles Leclerc-i geridə qoyub. 15-ci dövrədə isə hazırki dünya çempionu Max Verstappen irəli keçməyi bacarıb. Buna qədər isə, yəni 9-cu dövrədə Carlos Sainz mühərrikində problemlər səbəbindən yarışdan çəkilərək Ferrari fanatlarını məyus edib. 18-ci dövrədə Ferrari azərkeşlərin növbəti dəfə ümidlənib. Red Bull pilotlarının pit stopa girməsindən istifadə edən Charles Leclerc yenidən önə keçib. Amma bu sevinc də uzun sürməyib. 20-ci dövrədə baletdəki eyni problemlər üzündən Leclerc mübarizəni dayandırıb. Maraqlıdır ki, Ferrari mühərriklərindən istifadə edən Alfa Romeo'dan Guan Yu Zhou ilə Haas'dan Kevin Magnussen də analoji səbəbdən yarışdan çəkilib. Bir müddət sonra Mercedes mühərriklərindən yararlanan Aston Martin'dən Lance Stroll mübarizəni dayandırmağa məcbur olub. Ferrari pilotlarının mübarizədən çəkilməsindən istifadə edən Red Bull sürücüsü Max Verstappen şansı əldən verməyib. Leclerc yarışdan çəkildikdən sonra rahat şəkildə bolidini idarə edən Niderlandlı pilot 51 dövrəni 1 saat 34 dəqiqə 5 saniyəyə qət edərək kariyerasında 25-ci qələbəsini qazanıb. Yeri gəlmişkən, bu Max'ın paytaxtımızda ilk qələbəsidir. Maraqlıdır ki, bugünə qədər Azərbaycanda keçirilən 6 yarışı da fərqli pilot qazanıb. Verstappen-dən 20 saniyə geri qalan komanda yoldaşı Sergio Perez ikinci olub. Mercedes-dən George Russell isə fəxri kürsünün 3-cü pilləsinə qalxıb. Yarışa 7-ci sıradan başlayan 7 qat dünya çempionu Lewis Hamilton isə 4-cü yeri tutub. Dünya çempionatından söz düşmüşkən, 4 dəfə planetin ən yaxşısı olan Sebastian Vettel 6-cı. 2 qat dünya çempionu Fernando Alonso 7-ci yerlə kifayətlənib. Şəxsi birinciliyə gəlincə, Max Verstappen 150 xalla liderliyini möhkəmlədi. Ondan 21 xal geri qalan Sergio Perez 2-ci yerdədir. Charles Leclerc isə 116 xalla 3-cü sırada qərarlaşıb. Mühəndislər kubokuna da 279 xalla Red Bull başçılıq edir. Ondan 80 xal geridə qalan Ferrari 2-ci, 161 xal toplayan Mercedes 3-cüdür. Beləliklə, paytaxtımız sadəcə 6-cı dəfə Formula 1 üzrə Dünya Çempionatına ev sahibi etdi. Bu ilki təşkilatçılığı ilə Azərbaycan ən yüksək idman yarışlarını keçirmək bacarığına nail olduğunu dünyaya bir daha təsdiq etdi. Siyasi sabitliyin hökm sürdüyü ölkəmiz bununla da lazımi infrastruktura malik olduğunu bir daha təsdiq etdi. Mini futbol üzrə Avropa çempionu olan Azərbaycan millisi turnirin keçirildiyi Slovakiyanın Košice şəhərindən vətənə qayıdıb. Heydər Əliyev Beynəlxalq Havalimanında komandamızın üzvlərini idman ictimaiyyətinin nümayəndələri azərkeşlər böyük coşqu ilə qarşılayıblar. Xatırladaq ki, millimiz Avropa çempionatının finalında yarışın 6 qat qalibi olan Rumıniya yığmasına qalib gələrək fəxri mükafatı qazanıb. Bununla da Azərbaycan millisi tarixində ilk dəfə qitə çempionu olub. Futbolçular qələbə
təəssüratlarını bölüşüblər. Bundan gözəl bir şey ola bilməz. Yəni sizlərin sayəsində biz sizin dualarınız sayəsində biz çempion olduq. Qrupdan çıxandan sonra artıq məlum oldu ki, biz Rumunlarla bir də sonda finalda qarşılaşacağıq. Və ona görə də Elmi Eşad müəllim bütün oyunları stadiondan həm də biz oteldə izləyirdik və onları analiz edirdik ki, finala çıxsaq necə oynayacaq və bunun analizin nəticəsində də biz onlara qalib gəldik. Finaldakı rəqib 7 qat Avropa çempionuydu da. Bilirdik, oyunun məsuliyyətini hiss edirdik. Allah'a şükür ki, qələbə qazandı. Sağ olsunlar, uşaqlar çox əziyyət çəkdilər oyunda. Hamını təbrik edirəm. Hər bir futbolçunun arzusudur ki, final oyunda qol vursun və o qol qələbə qolu olsun. Hər bir futbolçunun arzusudur. Rumuniya kimi komandaya qol vurmaq, 6 qat Avropa çempionu bildiyiniz kimi. Ona görə də hər bir deyirəm futbolçunun o böyük bir hissdir o. Amma yenə də deyirəm, Azərbaycan xalqı sağ olsun, şükür Allahın böyüklüyünə, onların dəstəyi ilə, Azərbaycanın bütün xalqının dəstəyi ilə bizə dayanmadan SMS-lər yazırlar, dayanmadan bizə dəstək olurlar. Sağ olun, var olun. Azərbaycanlı uşaqlardan ibarət milli komanda, milli ruh, yəni komandasını yaratdıq və gördüyünüz kimi qitənin ən yaxşısı seçildi və 6 qat Avropa çempionunu məğlub etdi. Yəni bundan gözəl sevincisi ola bilməz. Yanvar-may aylarında 30 minə dək şəxsə əlillik təyin edilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Onlardan 8600-ü ilkin, qalanları isə təkrar əlillik təyinatı aparılanlardır. Əlilliyin qiymətləndirilməsi elektron infrastrukturun üzərindən səhiyyə müəssisəsinin e-sistemə daxil etdiyi göndərişlərdəki məlumatlar əsasında həyata keçirilir. Yüksəliş müsabiqəsinin əyanı mərhələsinin son imtahanı olan idarə etmə bacarıqları üzrə imtahanı keçirilib. İmtahanda müsabiqənin əvvəlki mərhələsini uğurla keçmiş 1052 namizəd iştirak edib. İdarə etmə bacarıqları üzrə imtahanın nəticələri hesabatla birgə 3-5 iş günü ərzində iştirakçılara göndəriləcək. Ən yüksək T bal toplamış təxminən 300 nəfər iştirakçı yüksəliş müsabiqəsinin yarım final mərhələsində iştirak hüququ qazanacaq. Əyani mərhələni uğurla başa vuran iştirakçılar müsabiqənin yarım final mərhələsinə keçəcək. Yarım final və final mərhələlərinin yekunlaşması ilə ikinci yüksəliş müsabiqəsi başa çatacaq. Yüksəliş müsabiqəsinin 20 qalibini bir il ərzində idarəçi rəhbərlərdən, iri şirkətlərin top menecerlərindən və dövlət xadimlərindən fərdi karyera məsləhətləri almaq imkanı, kadr ehtiyatı bankına daxil edilmə və 20.000 manat dəyərində pul mükafatı gözləyir. Mayın 8-də keçirilən Azərbaycan dili imtahanında iştirak etməyən bu ilin məzunları ali və ya orta ixtisas təhsili müəssisələrinə qəbul olmaq üçün sənəd verən, lakin qeyri-məqbul qiymət alan abituriyentlər üçün Azərbaycan dili fənni üzrə test imtahanı keçirilib. İmtahanda 1153 abituriyentin iştirak hüququ var idi. İştirakçılara 30 tapşırıq təqdim olunub. Artıq bugündən başlayaraq imtahan protokollarının və cavab kartlarının emalı aparılacaq. Nəticələrin bir həftə ərzində elan edilməsi nəzərdə tutulur. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi orta məktəblərdə keçiriləcək son zəng tədbirləri ilə bağlı valideynlərə xəbərdarlıq edib. Bildirilib ki, hər il olduğu kimi də bu il Təhsil Nazirliyi tərəfindən məzunların hansı qaydada son zəng tədbirinin keçirilməsi ilə bağlı ictimaiyyətə məlumat verilib. Ötən illərdə də müxtəlif formalarda xoşa gəlməz hadisələr baş verib. Belə ki, valideynlər övladlarını avtomobillərini həvalə edir. Sonda bədbəxt hadisənin baş verməsinə səbəb olur. Bir daha valideyn xəbərdarlıq edilir ki, avtomobilləri idarə etmə hüququ olmayan şəxslərə verməsinlər. Bu inzibati həm inzibati xatadır, həm də ictimai əsayişin pozulması deməkdir. Ukraynada müharibənin 110-cu günüdür. Severodonetskdə şiddətli döyüşlər davam edir. Bu arada tərəflər Ternopil vilayətinə raket hücumu ilə bağlı açıqlamalar səsləndiriblər. Udarom po Ternopilskoy oblasti v lekarniyakh dosi prebivayut 10 lyudey.
Ukrayna prezidenti Vladimir Zelenski Ternopil vilayətinə raket hücumunu terror adlandırıb. 10 nəfərin hələ də xəstəxanada olduğunu deyən dövlət başçısı bu hücumun heç bir taktiki və ya strateji mənasının olmadığını qeyd edib. Rusiya tərəfinin verdiyi açıqlamaya görə isə kalibr tipli qanadlı raketlər vasitəsilə Ternopil vilayətində iri silah anbarı məhv edilib. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov vurulan anbarda Amerika Birləşmiş Ştatları və Avropa İttifaqından göndərilmiş tank əleyhinə raket kompleksləri, zenit raket komplekslərinin saxlanıldığını bildirib. Ukrayna ordusunun baş qərargahı döyüşlərin gedişatı ilə bağlı son məlumatları açıqlayıb. Bildirilir ki, Severodonetskdə Rusiya qoşunları Ukrayna silahlı qüvvələrinin bölmələrini şəhərin mərkəzindən sıxışdırıb çıxarıb. Şiddətli döyüşlər davam edir. Qeyd olunur ki, Rusiya tərəfi Severodonetsk və Lisiçanskda Ukrayna qoşunlarını mühasirəyə almaq üçün əsas səyləri Donetsk istiqamətində hücum əməliyyatlarının aparılmasına yönəldi. Slavyansk istiqamətində Rusiya qüvvələrinin Dalina və Bagarodiçnaya yaşayış məntəqələrinə hücumu uğursuzluğa nəticələnib. Liman ərazisində aktiv döyüş əməliyyatları aparılmayıb. Baxmutda isə Ukrayna ordusu Rusiya tərəfinin hücumunu dəf edib. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər. 44 günlük müharibədə ağır məğlubiyyətə uğrayan Ermənistan ordusunda yüksək vəzifə tutmuş generalların istintaqı davam edir. Onlar ağır cinayətlərdə ittiham olunurlar. Məğlub orduda günahkarovu davam edir. Bu dəfə Ermənistan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisləri Onik Qasparyan və Artak Davityan xüsusi istintaq komitəsinə çağırılıblar. Onların hazırda ölkənin Milli Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında saxlanılan sabiq müdafiə naziri David Tanayanla üzləşmə prosesi aparılır. Tanayan isə saxlandığı təcridxanada aclıq aksiyasını davam etdirir. Onun millət vəkili Sergey Avanisyan mətbuata açıqlamasında deyib ki, stat, keçmiş müdafiə nazirinə qarşı atılan addımlar siyasi təqiblərdən başqa şey deyil. Sadəcə olaraq, Ermənistan hakimiyyəti məğlub olduğu 44 günlük müharibənin nəticələrindən canını qurtarmaq üçün günahı başqalarının üzərinə atmaqla ictimaiyyəti çaşdırmağa çalışır. Tanayan müharibə dövründə yalnız və yalnız Ali Başkomandan Paşinyanın göstəriş və əmrlərini yerinə yetirib. O ki, qaldı yararsız silah-sursat məsələsinə, nazirliyin hərbi arsenalındakı texnikaların hamısı Tanayandan əvvəl ölkəyə gətirilənlərdir. Statın sonu. Qeyd edək ki, Tanayanla qonşu kameralarda onunla silah-sursat maxinasiyalarında əlbir olan daha iki general saxlanılır. Bunlar Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin sabiq birinci müavini Stepan Qadsiyan və Hərbi Aviasiya Baş İdarəsinin rəisi General Avidik Muradiyandır. Aydın Eyvazov, Günel Qasımova, ASTV Xəbər. Fransada parlament seçkilərinin birinci turunun ilkin nəticələri məlum olub. Səs vermədə Yeni Xalq Ekoloji və Sosial Birliyi 25,6% səs toplayıb. Hakim Birlikdə koalisiyası 25,2% səslə ikinci yerdə qərarlaşıb. Marine Le Pen'in iştirak etdiyi, rəhbərlik etdiyi Milli Birlik Partiyası isə 19,1% ilə üçüncü yerdədir. 52,8% seçicinin bir tərəf qaldığı bildirilir. Qeyd edək ki, seçkilərin birinci turunda Milli Assambleyada 577 yer uğrunda 6293 namizəd mübarizə aparıb. Fransa parlament seçkilərinin ikinci turu iyunun 19-unda keçiriləcək. ASTV xəbəri izlədiniz, efirimizi isə gün başladı. Verilişi davam etdirir. Bizimlə qalın, hələlik.